Rus model Yevgenya Znamenskova hapishanada tanış olduğu sevgilisi tarafından bir yaşlı körpəsinin gözü karşısında bıçaklanarak zorlanıb. Son haber ağzın məlumatına göre seçmiş məhkum artık saxlanılıb. 30 yaşlı Rus model hapishanada olan Andrey Ivanovla münasibət qurub. Bir müddət sonra cütlük arasında sevgi münasibəti yaranıb. Andrey həbsdən çıxdıqdan sonra cütlük birlikdə yaşamağa başladı. 2 il sonra Andrey Yevgeniyanı qısqanmağa başlayıb. Model isə Andreyi tərk edərək gizli bir yerdə yaşamağa başlayıb. Amma Andrey onu izləyərək evini tapıb. Bir gün isə Yevgeniyaya tort apararaq barışmaq istədiyini bildirib. Andrey modeli bir yaşlı körpəsinin gözləri qarşısında qarnından bıçaqlayıb və sonra zorlayıb. Heç kəsə zəng etməməsi üçün isə telefonu tualetə atıb. Model Andreya müqavimət göstərdiyi üçün keçmiş məhkum evdən qaçıb. Polis tərəfindən saxlanılan Andrey günahını etiraf edib. İnsan öldürməyə təşəbbüs ittihamı ilə həbs edilən Andrey 15 ilini həbsdə keçirə bilər.